Mehman bəy, siz Aşbağın İnsan Hüquqları Qanunu toplantısında iştirak etməliydiniz və ölkədən çıxışına qadağa qoyulub. Bunu nə ilə əlaqələndirmək olar? Sizin orada çıxışınızla bağlı hər hansı bir problem yaranmasın deyə sizi ölkədən buraxmadılar, yoxsa başqa bir hüquqi tələblər var? Düzgün vurğuladınız ki, mənim bu səfərim xarici ölkələri onunla bağlı idi ki, mən bir çox beynəlxalq qurumların sədrləri ilə görüşməli idim, beynəlxalq təşkilatların nümayəndələri ilə görüşməli idim. Azərbaycanda baş verən hadisələri, Azərbaycanda insan hüquqlarının bağlı vəziyyəti müzakirə eləmək və o görüşlərdən, o tədbirlərdən, o müzakirələrdən sonra düşünürdüm ki, xaricdə həm də gedirəmsə əməliyyat olunum, cərrahi əməliyyat olunum. Bildiyiniz kimi, həbsdən sonra sağlamlığına çox ciddi problemlər var. Və dünən, 9 aprel, bütün bu arzularım, bütün bu işlərim dayandırılıb. Çünki aeroporta gedəndə pasport kontrol adlanan bir pəncərə var. Sərhəd xidmətinin işçiləri bildirirlər ki, sənin ölkədən çıxışına qadağa var. Səbəb olaraq gətiriblər ki, baş prokurorluq o qadağanı qoyub. Lakin mən orada bildirmişəm ki, mən 2 il həbsdə olmuşam və həbsdən cəzamın sonuna qədər o müddət bitdikdən sonra azad olmuşam. Yəni, mən nə şərti azadlığa buraxılmışam, nə əfnə buraxılmışam, nə başqa bir bəhanə ilə buraxılmışam. İkinci məsələ o idi ki, ikinci mənə qarşı açılan saxta cinayət işi xitam verilib, baş prokurorluq tərəfindən xitam verilib və əsas odur ki, mən həbsdən çıxanda o arxiv deyilən bir şey vardı. Mənim arxivim təmiz idi. Mənim üstümdə nə yarımçıq cinayət işi qalmayıb, nə yarımçıq başqa bir işlər qalmayıb. Mən təmiz idim. Ondan sonra asan xidmətdən mən xarici pasportu da aldım, şəxsiyyətimi, vətəndaşlığımı təsdiq edən sənədi də aldım. Yəni, heç bir problem çıxmayıb. Əgər problem var idisə, mən niyə bu xarici pasportu və digər sənədləri verilmişlər? Görünən odur ki, bunu sırf o xaricdə görüşlərimin, çıxışlarımın, mühüm görüşlərinin qarşısını almaq üçün bu addımı əl atıblar. Siz həbsdən azad olunanda sosial şəbəkədə geniş müzakirə olunurdu ki, bəziləri sizin daha da sərt olacağınızı, bəziləri isə bir qədər sərti yanaşarsınız problemlərə, bu cür düşünürdülər. Ümumiyyətlə, siz Aşbağa qatılsaydınız Avropada bu toplantıya, oradakı çıxışınız nə qədər sərt olardı? Yəni, ölkədəki haqsızlıqları daha belə deyə, açıq şəkildə danışacaqdınız, yoxsa sosial şəbəkədə olan insanların bir qismini düşündüyü kimi bir qədər sərt yanaşardınız? O sərt çıxış, mənim üçün ümumiyyətlə sərt çıxış və mülayim çıxış deyilən bir söz yoxdur. Yəni, Azərbaycanda real insan hüquqları nə vəziyyətdədirsə, biz o cürdə orada, o çıxışlarımızda, müzakirələrimizdə onu bildirəcəyik. Yəni, burada sırf mən yenə bildirmişəm ki, bu ölkədə mənim heç bir vətəndaşla, heç bir adamın problemi yoxdur. Yəni, orada kimlənsə şəxsi qərəzliyim yoxdur ki, yəni, orada sərt çıxış eləyim və ya mülayim çıxış eləyim. Mənim mövqeyim nədirsə, mənim gördüklərim nədirsə, mənim nəticə çıxartdığım nədirsə, onu da orada bildirəcəkdim. Yəni, mən siyasətçi deyiləm ki, hansısa siyasi bir iddiam olsun, hansısa bir gələcəkdə siyasi bir iddiam olsun ki, orada sərt çıxış eləyim və s. Mən jurnalistəm, blogerəm, həm də bildiyiniz kimi Reportçuların Azad və Təhlükəsizlik İnstitutunun rəhbəriyəm və o mövqedən mən deməli çıxış eləyəcəkdim. Burada yəni onu düşünürəm ki, siz həbsdən azad olandan 15-16 gün sonra təxminən 50 yaxın siyasi məhbus azadlığa çıxdı. Yəni düşünmək olarmı ki, siz həbsə düşəndən sonrakı vəziyyətlə həbs olandan sonrakı vəziyyət bir qədər dəyişir, yəni siyasi məhbuslarla bağlı. Çünki 50 yaxın əgər siyasi məhbus azadlığa buraxılıbsa, bunu bir qədər hakimiyyətin yumşalması kimi qələmə vermək olar mı sizin fikrinizcə? Mən düşünürəm ki, ümumiyyətlə Azərbaycanda biz əgər öz ölkəmizi gələcəkdə inkişafda və ya yaxşı imicdə görmək istəyiriksə, ümumiyyətlə Azərbaycanda siyasi məhbus problemi olmamalıdır və yer gəlmişə sizin efir vasitəsilə də
Azərbaycan hökumətinə çağırış edirəm ki, gələcək aylarda da qalan digər siyasi məhbuslarımız, Seymur Həzidi, Əfqan Muxtarlı, Fuad Əhmədli, Orxan Baxışlı, Aqil Məhərrəmli və digərləri, adını çəkmədiyim siyasi məhbusları azad etməlidir. Yəni, bu həm ölkə imici üçün yaxşı olacaq, həm də yəni, insan haqqları problemi bir az düzəlmiş olacaq. Amma vəziyyət, mənim həbsimdən əvvəlki vəziyyət indiki ilə müqayisə eləsək, əlbəttə ki, dəyişilir və mən çox ümid edirəm ki, bu gələcəkdə də bu istiqamətdə dəyişiləcək. Siz əvvəllər hər hansı bir məmurların, nazirlərin mülklərini çəkərək, belə deyək, ölkədə böyük səs-küy sağlamlı materiallar yayınlayırdınız. Yaxın vaxtlarda belə bir səs-küylü materiallar, görüntülər yenə gözlənilir mi? Mütləq şəkildə mən həbsdən azad olunanda da bildirmişəm ki, həbsdən azad olunan bir vətəndaş üçün ilk növbədə, ilkin etapda mütləq şəkildə sağlamlığını bərpa eləmək prosesidir. O, 1-2 ay ərzində cəmiyyətə uyğunlaşmalıdır. Çünki mən 2 il bundan qabaq həbs olmuşam. Texniki biliyim zəif ola bilər. Texnika inkişaf eləyir, kameralar, sosial şəbəkələr. Onu bilmək üçün, öyrənmək üçün xalqın tələbatı nədir, insanların tələbatı nədir, insanlar nədən danışır, nə ilə maraqlanır. Ya mən birdən-birə çıxıb, o 2 il ərzindən birdən-birə çıxıb, mən 2 il əvvəlki abuhavada olacaqdım. Ona görə də mən cəmiyyətə uyğunlaşmalıyam, proseslərə uyğunlaşmalıyam, sağlamlığımı bərpa eləməliyəm ki, gələcəkdə fəaliyyət göstərəcəmsə, mütləq şəkildə ayaq üstə olmalıyam. Və bizim düşünürəm ki, mənim fəaliyyətim artıq nəinki məmur özbaşınalıqları, korrupsiya faktlarını daha da geniş şəkildə öz fəaliyyətimi davam elətdirəcəm. Onu da siz düşünürəm ki, gələcəkdə mənim fəaliyyətimi izləsəniz, görəcəksiniz ki, hansı istiqamətdə öz işimi görəcəm. Belə bir məlumat mənə rast gəlmişdi. Düzü kim dediyini tam xatırlamıram. Orada bildirilirdi ki, əslində hakimiyyət daxili bəzi klanların bir-biri ilə mübarizəsindən yaranan bir vəziyyətidir və onlar sizə dolayı yolları məlumat verirlər və bir-birinə mübarizə aparmaq üçün siz onların mülklərini ifşa edərək belə deyək, bir növ onların mübarizəsini tənzimləyirdiniz. Yəni, bu məlumat ümumiyyətlə doğrudurmu, yalandırmı və haradan yaranıb sizə? Mənim o işində mütləq şəkildə istinad nöqtəm var idi. Mənim o hansısa məmuru qeyri qanuni mülklərini ifşa edirdimsə, deməli, həmin o məkanda mənim mənbəm var idi və mən heç vaxt, heç bir yerdə mənə polisə də aparmışlar buna görə, idarələrə də aparmışlar buna ki, mənbəni açıqlayım və düşünürəm ki, əgər mən professional jurnalistika ilə məşğulamsa, məşğul olmaq istəyirəmsə, mənbəni açıqlamaq, mütləq şəkildə açıqlamaq deyilən bir şey yoxdur. Ona görə də qoy sir olaraq qalsın. Mənim üçün mən heç bir məmurun, belə deyək də, məmurların arasında əgər hansısa bir qarşıdurma varsa, o oyunlara çalışmışam, girməyim. Öz bildiyim, öz istiqamətim nə idisə, o istiqamətdə də fəaliyyətimi göstərdim. Mənbələrim bunu mənə necə ötürdü, niyə ötürürdü, onu mən dəqiq deyə bilmərəm. Əsas odur ki, ötürülürdü və biz... Yəni, kimlərsə mübarizəsini bilavasitə sən tənzimləyirdin, belə bir fikir? O barədə mənim heç bir fikrim və bilim yoxdur. Yəni, mən deyəmərəm ki, hansısa X şəxs mənə bir məmur haqqında bunları ötürübsə, sırf məndən istifadə edib bu mübarizəni qızışdırmaq üçün. Yəni, mən düşünürəm ki, əgər varsa, mənbə varsa, əgər həqiqətən də həmin məmur öz başınalıqla və ya hansısa qeyri-qanuni işlərlə məşğuldursa, Azərbaycan ictimaiyyəti bunu tanımalıdır, bilməlidir. Yəni, mənim üçün əsas məqam odur ki, xalq bilsin ki, bu yuxarıda başda oturanlar kimlərdir və nələr, hansı işlərlə məşğuldurlar. Siz hapistə olanda, sizə növbət və cinayətçi açılanda bəzi ziyanlar bildirirdi ki, biz mehmandan lazımsız vaxtda bir qəhrəman düzəltdik, onun özünü elə qəhrəman kimi təqdim etdik və indi onun əzabını təkcə mehman çəkir və onun arxasında heç kim onu müdafiə edə bilmir. Bu fikirlər mənə hansısa? Mən ümumiyyətcə, o barədə heç bir fikir eşitməmişəm, qarşıma çıxmayıb. Özünü qəhrəman sayırsan mı?
belə deyək də, Azərbaycanda əgər hər hansı bir vətəndaş öz vətəndaş mövqeyini ortaya qoyursa, öz hüquqlarını, haqqını tələb eləyirsə, hansısa məmur öz başsağlığına, korrupsiya faktlarına göz yuma bilmirsə və mən nəzərə alaraq ki, bütün bu əməllərə riayət eləyirəm, bu məncə qəhrəmanlıq deyil. Bunu hər bir vətəndaş eləməlidir və vətəndaş borcumuzdur. Sadəcə, belə deyək də, Azərbaycan kimi ölkədə bu yanaşma ilə yaşamaq çətindir, təhlükəlidir deyə ona görə biraz bizim, mənim və bizim kimi insanlar o normal düşüncəli, azad düşüncəli insanlara biraz yüksəkdən baxırlar, qəhrəman kimi gəlir. Yəni, kimin üçün mən qəhrəman olsa, bu çox gözəl, mən bu fəxr edici bir hissdir. Amma lakin o hər bir insan qəhrəman ola bilər, yəni hər bir vətəndaş qəhrəman ola bilər. Yetər ki, öz hüquqlarını bilsin, öz vətəndaş mövqeyini bilsin, yəni bu istiqamətdə yaşasa, deməli, Azərbaycanda çox qəhrəmanlar çıxa bilər. Ölkə başçısı son aylarda bir sıra sosial-iqtisadi layihələr keçirib, belə deyək, müsbət addımlar atıb. Necə düşünürsünüz? Yəni, mənfiləri dediyiniz zaman, eyni zamanda da müsbət addımları, yəni işıqlandırmağa, səsləndirməyə hazır sayırsınız özünüzü? Yenə də siz mənə o siyasi bir sual verirsiniz. Blogger kimi, yəni məsələn, ölkə başçısı bu gün hər hansı bir müsbət addımlarsa, hər hansı bir nazir, mənə komitə sədri, onu işıqlandırmağa özünüzü hazır sayırsınız, yoxsa düşünürsünüz ki, cəmiyyətdən sizə təpki gələr? Yaxşı, belə bir sual verin. Misal üçün, əvvələ prezident deyirdi ki, korrupsiyanın məşğul olan məmurları ifşa eləyin, bizə kömək eləyin, dövlətimizə kömək eləyin, ortalığa, biz onlarla məşğul olaq. Mən həmin işdən 2 il bundan qalaq məşğul idim. Yəni, dolayısıyla mən o, həmin şeyi təsdiq eləyirdim. Mən görsədim ki, bu məmur bununla məşğuldur, bu məmur bununla məşğuldur və nəticədə mənə həbsə atıblar. Yəni, ona görə də bu sualın cavabı, siz mənə bu sualın cavabını verin, mən də ikimiz də jurnalist həmkarıq. Siz mənə bu sualın cavabı verin, mən də sizin o digər sualınıza cavab verəcəm. Necə ola bilər ki, yəni prezident deyir ki, məmuru ifşa eləyin, onun korrupsiya, qeyri-qanun işlərini ifşa eləyin, bizə dəstək olun, biz də öz yəni öz işimizi, yəni ölkənin inkişafı üçün işimizi görək. Mən də ifşa eləyirdim. Həmin məmurları, öz başsağlıqlarını, korrupsiya faktlarını, qeyri-qanuni mülklərini ifşa eləyirdim və nəticədə cəzalanan kim oldusa mən oldum. Heç bir məmur cəzalanmayıb. Ona görə də yəni bu sualın cavabı budur. Mən də bu sualın cavabını axtarıram. Belə deyək, sizin çəkib göstərdiyiniz, ifşa etdiyiniz məmurlar içində sözsüz nüfuzlu və nüfuzu bir qədər aşağı olanlar da var. Necə düşünürsünüz? Həbsə getməyinizdə konkret olaraq hansı məmura vurduğunuz zərbə oldu? O barədə fikirlər çoxdur. Mən deyə bilərəm ki, bu hansısa nazir səviyyəsində ola bilər və ya prezident səviyyəsində ola bilər və ya nazir müavini səviyyəsində. O, mən dəqiq deyənmərəm, çünki mən bu işin içində deyil. Təhlükəli nə vaxt hiss etdiniz? Təhlükəli o vaxt hiss etdim ki, Hasan, yəni son izlənmə və proses Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov haqqında çıxan reportajdan sonra bu izləmələr, polis bölməsinə aparmaq, məhkəmədə 200 manat cərimələnmək, buraxılmaq, yəni ondan baş verib. Lakin həmin reportajdan sonra digər reportajlar da olub və mən hələ ki və mənə maraqlı deyil bu hansı süjetə görə mən həbs olmuşam. Mən bilirəm ki, mən sözün düzünü dediyimə görə Azərbaycanda baş verən hadisələri çəkdiyimə görə, mənim fəaliyyətimə görə həbs olmuşam. Mənim üçün bu yetərlidir. Yəni, mən bilirəm ki, mən cinayət törədib həbs olunmamışam. Hansısa çirkin işlə məşğul həbs olunmamışam. Yəni, mən sırf mənim öz fəaliyyətimə görə həbs olmuşam və mənim maraqlı deyil bu, hansı məmur sifariş verib və ya daha böyük instansiyalardan bu sifariş gəlib. Onu araşdırmaq üçün illər sonra haçansa arxivlər açılacaq, bilinəcək ki, kimlər mənim həbsinin arxasında durub, niyə durub və s.